Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Başnazirdən Azalla bağlı qərar Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin nizamnaməsinə dəyişiklik edilib. Gündəm az xəbər verir ki, Başnazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Qərara əsasən, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin idarə heyətinin tərkibinə dəyişiklik edilib. Dəyişikliklə idarə heyətinin tərkibi 7 nəfərdən cəmiyyətin prezidenti, 2 birinci vitse prezidenti və 4 vitse prezidentindən ibarət olacaq. İndiyə qədər idarə heyətinin tərkibi 7 nəfərdən cəmiyyətin prezidenti, birinci vitse prezidenti və digər vitse prezidentlərindən ibarət idi.